Good day, students. Our today's lesson is for the students of the Faculty of Information Technologies and Group IT 19. How computers began? Kompüterler necə başladı? Today, it is hard to imagine a world without computers. Bugün dünyanı kompüterlərsiz təsəvvür eləmək çətindir. They are everywhere in homes and offices, and they are in many of the machines we use every day. Cars, televisions, radios, washing machines. Onlar hər yerdədir, evlərdə və ofislərdə. Onlar bizim hər gün istifadə etdiyimiz bir çox maşınlardadır. Avtomobillərdə, televizorlarda, radiolarda, paltar yuyan maşınlarda. But it was very different 60 years ago. Lakin 60 il əvvəl çox fərqli idi. When computers were first built in the 1940s and 1950s, they were very difficult to use, and only a few people understood them. Kompüterlər ilk dəfə 1940-cı və 1950-ci illərdə yarananda onların istifadəsi çox çətindir və yalnız çox az insan onu başa düşürdü. They were enormous and each computer was as big as a room. Onlar nəhəng idilər və hər kompüter bir otaq qədər böyük idi. In 1949, the magazine Popular Mechanics made the prediction: one day computers will be really small. In fact, they will weigh less than 1.5 tons. 1949-cu ildə Popular Mexanika jurnalında belə bir proqnoz verildi. Bir gün kompüterlər həqiqətən kiçik olacaq. Əslində onlar 1,5 tondan az çəkid olacaq. Now computer chips can be smaller than the full stop at the end of this sentence. İndi kompüter çipləri bu cümlənin sonundakı nöqtədən kiçik ola bilir. Over the past 50 or 60 years, computers have changed much more than people thought possible. Son 50 və ya 60 il ərzində kompüterlər insanların düşündüklərindən çox dəyişdi. The word computer used to mean a person, not a machine. Kompüter sözü şəxs mənasında istifadə edilirdi, maşın yox. In the 19th century, builders and technicians needed to know the answers to very difficult calculations to help them do their work. 19-cu əsrdə inşaatçılara və texniki mütəxəssislərə İşlərini yerinə yetirməyə kömək etmək üçün çox çətin hesablamaların cavablarını bilmələri lazım idi. They didn't have the time to do these calculations themselves, so they bought books of answers. Onların bu hesablamaları özlərinin etməyə vaxtı yox idi. Beləliklə onlar cavabları olan kitablar aldılar. The people who did the calculations and wrote the books were called computers. Hesablamaları edənləri və kitabları yazanları kompüterlər adlandırırdılar. In the 1820s, a British mathematician called Charles Babbage invented a machine that did very difficult calculations automatically, the difference engine. 1820-ci illərdə Britaniyalı riyaziyyatçı Charles Babbage çox çətin hesablamaları avtomatik yerinə yetirən maşın ixtira etdi. The difference engine. He didn't finish building it at that time. O dövrdə onu bitirə bilmədi. But in the late 1980s, some technicians from the Science Museum in London built a difference engine, which is still in the museum today. Lakin 1980-ci illərin sonlarında Londonun Elm Muzeyindən bəzi texnikləri bu maşını bitirdilər, hansı ki hələ də həmən muzeydə dayanır. It weighs about 3 tons and it is nearly 2 meters tall and 3 meters wide. O təxminən 30 ton ağırlığındadır, çəkidədir və təqribən 2 metr uzunluğu və 3 metr eni var. And it works və o işləyir. In the early 1990s, it did a calculation and gave the right answer, 31 digits long. O 1990-cı illərin sonlarında hesablama etdi və düzgün cavab verdi. 31 rəqəm uzunluğunda. Look at the picture, students. This is the picture of the difference engine. Babbage then started work
on another machine called the analytical engine. Babbage sonralar analitik engine adlanan digər bir maşının üzərində işləməyə başladı. The analytical engine could do more. It had a kind of memory. Analitik maşın, mühərrik, yəni analitik engine daha çox şey etdi. Onun yaddaş növü var idi. This meant that it was possible to write programs for it that did more and more difficult calculations. Bu demək idi ki, onun üçün proqramları yaza bilirdi, yazmaq imkanı var idi. Bu da ki, daha çox çətin əməliyyatları yerinə yetirirdi, hesablamaları yerinə yetirirdi. For this reason, the analytical engine is often seen as the first real computer. Və bu səbəbdən analitik engine tez-tez ilk real kompüter kimi görülür. However, Babbage never finished building this machine either. Lakin Babbage bu maşını da heç vaxt bitirə bilmədi. And this is the picture of the analytical engine. Babbage's ideas were ahead of their time. Babbage'in ideyaları öz dövründən çox irəli idi. Slowly inventors began to build better calculating machines. Yavaş-yavaş ixtiraçılar daha yaxşı hesablama maşınları yaratmağa başladılar. In 1957, a company called IBM made a computer called the 610 Autopoint. 1957-ci ildə IBM adlı şirkət 610 Autopoint adlı kompüter yaratdı. They said that it was the first personal computer, but it wasn't like computers today. Onlar deyirdilər ki, bu ilk fərdi kompüterdir, lakin bugünkü kompüterlərə bənzəmir. It was large and cost $55,000. O çox böyük idi və $55,000 dəyərində idi. It was called a personal computer or PC because it only needed one person to work it. O fərdi kompüter adlanırdı. Çünki onu işlətmək üçün yalnız bir nəfər lazım idi. The first computers were too big, heavy and expensive to have in your room. İlk kompüterlər evinizdə olması üçün çox böyük, ağır və bahalı idi. But in the 1960s, technicians found a way to make computer chips with thousands of very small transistors on them. Lakin 1960-cı illərdə texniklər üzərində minlərlə çox kiçik tranzistorları olan kompüter çipləri düzəltməyin yolunu tapdılar. An American inventor called Ed Roberts made one of the first PCs called the Altair 8800. Amerikalı ixtiraçı Roberts ilk fərdi kompüterlərdən birini yaratdı. Altair 8800 adlandırıldı. People who bought an Altair 8800 got a box of parts to put together at home to make the PC. Altair 8800 kompüterini alan insanlar bir qutu hissələr də əldə etdilər. Onunla yanaşı evdə qoymaq üçün, çünki fərdi kompüter düzəltmək üçün. It cost less than $400 and Ed Roberts sold 2000 in the first year. O təxminən $400 aşağı dəyərdə idi və Ed Roberts birinci ili 2000 ədəd satdı. And this is the picture Altair 8800. In 1976, Steve Wozniak and Steve Jobs started the Apple Computer Company. 1976-cı ildə Steve Wozniak və Steve Jobs Apple Computer şirkətinə başladı. In 1977, their second computer, the Apple II, appeared. 1977-ci ildə onların ikinci kompüteri Apple II meydana gəldi. It was popular and the company made $7 million. O çox məşhur oldu və şirkət 7 milyon qazanc əldə etdi. Personal computers had become a part of ordinary people's lives. Şəxsi kompüterlər insanların gündəlik həyatlarına bir hissəsinə çevrilmişdi.
IBM made their first home computer in 1981, and the Time magazine Person of the Year in 1982 wasn't a person at all, it was a PC. IBM ilk ev kompüterini 1981-ci ildə yaratdı və Time magazin jurnalında deməli ilin şəxsi artıq 1980-ci ildə şəxs deyil bir fərdi kompüter oldu. In the 1980s, the market for home computers grew very quickly. 1980-ci illərdə ev kompüterlərinin bazarı çox tez böyüdü. There were lots of different computer companies and many used their own operating systems. Çoxlu fərqli kompüter şirkətləri var idi və onlar öz şəxsi əməliyyat sistemlərindən əksəriyyəti öz şəxsi əməliyyat sistemlərindən istifadə edirdilər. But some companies like Dell and Compaq made IBM compatible computers, which meant that they used the same operating system and the same software as an IBM PC. Lakin Dell və Compaq kimi bəzi şirkətlər IBM compatible kompüterlərini yaratdılar. Bu demək idi ki, onlar IBM fərdi kompüterləri kimi eyni əməliyyat sistemindən və eyni proqram təminatından istifadə edirdilər. IBM compatible computers were more successful than the other kinds of PC, and today nearly all PCs are IBM compatible. Bu kompüterlər digər növ fərdi kompüterlərə nisbətən daha uğurlu oldu və bugün bütün kompüterlər, təxminən bütün kompüterlər IBM compatible kompüterləridir. Apple is the only famous computer company which still uses its own operating system. Apple yeganə məşhur kompüter şirkətidir ki, hələ də öz əməliyyat sistemindən istifadə edir. In 1998, it started selling the iMac, a computer that looked very different from other PCs. 1998-ci ildə iMac-in satışına başladı. Bu kompüter o dövrün digər fərdi kompüterlərindən çox fərqli görsənirdi. People chose the iMac because they thought it looked good in their homes. İnsanlar iMac-ı ona görə seçirdilər ki, belə düşünürdülər ki, o onların evində daha qəşəng görsənir. Apple is now also famous for its media players iPods and mobile phones iPhones. Apple indi həmçinin öz media playerləri olan iPodları ilə və mobil telefonları iPhoneları ilə də məşhurdur. As computer chips became smaller during the 1980s, companies began to make laptops. Kompüter çipləri 1980-ci illərdə getdikcə kiçildikcə şirkətlər artıq laptoplar, notebooklar hazırlamağa başladılar. You could put them on your lap, so you didn't need to have a desk. Siz onu dizinizin üzərinə qoya bilərdiniz və bununla da heç bir partaya və yaxud stola ehtiyac qalmırdı. These were very popular with business people because they could take information with them when they traveled. Bu əsasən bu daha çox biznes insanları arasında, biznesmenlər arasında məşhurlaşdı. Çünki onlar məlumatları özləri ilə səyahət edərkən götürə bilirdilər. With a laptop, they could work at home, in hotel rooms and on aeroplanes. Onlar notebooklarda, evlərdə, otel otaqlarında və təyyarələrdə işləyə bilirdilər. Because today's computer chips work so fast, modern PCs can copy and keep music, films, and a lot of information, and they can even understand spoken language. Bugünkü kompüter çipləri çox sürətlə işlədiyinə görə müasir fərdi kompüterlər musiqi və faylları, filmləri və çoxlu informasiyanı, məlumatı kopyalayıb yadda saxlaya bilir.
və onlar hətta danışıq dilini belə anlamağı bacarır. A modern laptop is much faster than the very large and expensive computers from the 1970s. Müasir notebooklar 1970-ci illərin böyük və bahalı kompüterlərindən daha sürətlidirlər, daha çox sürətlidirlər. For many people, laptops are now part of ordinary life. Çox insanlar üçün notebooklar bugün adi həyatın bir hissəsidir. That's all.